İndi artıq buradayam. Çağırdığın həmin yerdə. Bilirəm ki, nəyə görə çağırmışsan məni bura. Çağırmışsan ayrılığı bəyan edib, qərq edəsən məni dərdə. Ürəyimə vurmaq üçün dərin yara. Bir özün bax, bir özün bax, gətirmişsən məni hara. Ayrılıqdan söyləməyə bundan başqa yer tapmadım bu şəhərdə. Bu ki bizim ilk görüşün məkanıdır. Unutqanlıq olmaz axı bu qədər də. Həmən köhnə oturacaq, həmən çınar, o ağacın yanındakı kiçik lampa. Heç darıxma, heç darıxma. Hava biraz qaralanda o da yanar. Sanki yenə biz ilk dəfə görüşürük. Sanki yenə danışırıq, gülüşürük. Doğru, yenə təbəssüm var üzümüzdə. Bilirik ki, yalancıdır bu təbəssüm özümüzdə. Bir əsrət var gözümüzdə. Bəsdir daha belə susma. De qurtaraq bir dəfəlik bu sevdanı. Bu müəmma, bu suallar evimizi yıxdı artıq. Qoyaq artıq bu məkanda son nidanı. Söylə qurtar deyəcəyin hər nə varsa. Yaxınlıqda əyləşərək maraq ilə bizə baxan o qocanı, o qarını üzmə artıq. Kölgəsində durduğumuz parkın qoca çinarını üzmə artıq. Bitir artıq deyəcəyin o sözünü. Belə susma, belə susma, sən üzürsən həm özümü, həm özünü. Söylə artıq, bu məkanı özgələrə verək, gedək. Gediriksə həmişəlik gərək gedək. Amma öncə bu çinarın üstündəki şüşə ilə cızdığımız adımızı pozaq gedək. Əvəzində məhəbbətin gözlərinin kör olduğunu yazaq gərək. Məhəbbətin gözlərinin kör olduğunu yazaq gərək. Kör olduğunu yazaq gərək. Yazaq gərək.